Hazırda Əhməd Rəcəbli küçəsi 191 ünvanında yerləşən avtobus dayanacağında dayanmışam və buradan inşaatçılar metro stansiyasına getmək istəyirəm, amma neçə nömrəli avtobusla gedəcəyimi bilmirəm. Bunun üçün ən asan üsul Google xəritəsindən istifadə etməkdir. Və budur, xəritədə avtobusların statusu haqqında heç bir məlumat yoxdur. Xəritə ancaq gedəcəyimiz ünvana metro stansiyaları ilə hərəkəti göstərir. Avtobusların statusu barədə isə xəbərdarlıq kimi Transit for Baku layihəsindən açıq məktuba baxmaq tövsiyə olunur. Qayıdaq bir ay əvvələ. Nəqliyyat məlumatlarını həmin xəritəyə yerləşdirən xidmət Transit for Baku avtobusların statusu haqqında açıq məktub paylaşmışdı. Həmin məktubda qeyd olunurdu ki, keçən aylarda avtobuslar üzrə işlər məcburi qaydada dondurulub və martın 19-undan etibarən avtobus məlumatlarının Google xəritələrinə inteqrasiyası dayandırılıb. Hazırda sistemin güzəşt müddəti prinsipi ilə göstərdiyi vaxtı bitmiş məlumatlar da yaxın zamanda naviqasiyadan yoxa çıxacaq və bu yaxın zaman yetişdi. Məlumatlar da yoxa çıxdı. Artıq dünəndən görürəm ki, o işləmir. İndi də çətini çəkirəm ki, hansı avtobusla gedəcəm. Mən bu vaxta qədər, məsəl üçün, harasa gedmək istəyəndə Google Map-dən istifadə edirdim. Dünən gördüm ki, artıq burada avtobusların xidməti işləmir. Ekspertlər hesab edir ki, ictimai nəqliyyatda hərəkət etmək üçün Google Maps-dən asılı olmamalıyıq. Xarici təcrübədə bu məsələlər müəyyən qurum tərəfindən tənzimlənir. Əvvəllər Bakubas.az saytında belə bir xəritə mövcud idi. Vətəndaş rahatlıqla həmin sayta daxil olaraq avtobusların hansı avtobusun hara gedəcəyi haqqında məlumat ala bilirdi. Lakin bu Bakubas-a aid idi. Hazırda isə Bakı şəhərində Bakubas-dan başqa digər özəl şirkətlər də ictimai nəqliyyatdə çalışır. 141alo.az saytında hal-hazırda Bakubas avtobuslarının hərəkəti göstərilir. Lakin digər özəl avtobusların hərəkəti orada göstərilmir və eyni zamanda bu sistem yalnız personal kompüterlərdə açır, amma smartfonlarda bu avtobusların hərəkətini izləmə mümkün deyil. Alo 141 demişkən, elə bir ay öncə də Bakı Nəqliyyat Agentliyi bu saytda məlumatları əldə etmək mümkün olduğunu söyləmişdi. Bir balaca qeyd. Transit for Baku yaydığı açıq məktubda Alo 141 naviqasiyasının Google xəritələri üzərində qurulduğunu qeyd edir və bununla da Alo 141 kitabçası da bağlanır. Həmçinin məktubda qeyd olunur ki, Bakı Nəqliyyat Agentliyinin öz naviqasiyası mövcud deyil və Bakı Nəqliyyat Agentliyi bunun üçün indiyə kimi bu layihənin işindən istifadə edib. Bu vəziyyətdə cavabın Alo 141 olması tamamilə ağlasığmaz dərəcədə absurddur. Bir müddət əvvəl vəziyyətlə bağlı Google Maps-in nəqliyyat komandası ilə də danışıqlar aparıldığını, sərnişinlərin marşrut xəttləri barədə məlumat əldə etməsində hər hansı bir çətinlik olmayacağını deyən Bakı Nəqliyyat Agentliyindən isə uzun sürən mücadiləmizdən sonra cavab ala bildik. Qurumdan bildirildi ki, hələ də sərnişinlərin marşrut xəttləri ilə bağlı zəruri məlumatlarla təmin edilməsi, eləcə də məlumatlandırma imkanlarının daha da yaxşılaşdırılması məqsədi ilə Google Maps-in nəqliyyat komandası ilə danışıqlar aparılır. Danışıqların nəticəsi olaraq çox qısa vaxtda paytaxtın müntəzəm marşrut xəttləri ilə bağlı məlumatlarını Google Maps üzərindən də əldə etmək mümkün olacaq. Elmira Seyfəddin qızı Rüfət Əliyev, ITV Xəbər.